Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə mutaki hazırlayırıq. Deyərsiniz, bu nədir? Əlbəttə ki, çoxlarınız bunu çox gözəl tanıyırsınız. Bilməyənlər üçün isə adicə, deyim belə, döyülmüş xəmirdən düzələn bir şirniyyatdır. Əlbəttə, şəkər bura paxlavaya hələ çox var. Yəni, hardasa bir həftə hələ var. Gəlin, bugün bunu hazırlayaq. Mende burada 2 stəkan un var. Sizə bütün resepti videonun altında yazacağım. Özüm isə onun yarısını hazırlayıram. Çünki gördüyünüz kimi mən tez-tez hazırlayıram. Və əlbəttə ki, bu qədər şirniyyatı yeməyə, necə deyim sizə, və kökərməməyə qeyrət göstəririk. 100 qram yağım var idi. Burada xama var. Xama, yaxşı xama alın, yağlı xama alın. Çünki bu xəmir çox yağ xoşlayır. Bir azacıq duz qoyuram. Və qabartma tozu ilə vanilini də əlavə edib xəmiri yoğuracağım. Asan, rahat bir xəmirdir. İstəsəniz yağı heç rəndədən keçirtməyə də bilərsiniz. Belə əlinizdə yumşaqdırsa, elə yumşaq-yumşaq onu unla, xama ilə qarışdırıb xəmirinizi yoğura bilərsiniz. Yəni ki, incə xəmir deyil. Bunu belə elə hamısını bir qaba töküb bir dəfəlik qarışdırmaq da olar. Yox, əgər istəyirsinizsə o biraz lay-lay olsun, onda yağınızı dondurucuda bir yarım saat saxlayın, o belə yaxşıca bərkisin. Sonra götürün, onu rəndədən keçirdin, ya bıçaqla unun içinə qoyun, döyün, belə doğransın. Daha sonra xamanızı əlavə edirsiniz və duz, qabartma tozu, bir də vanilin əlavə edirik. Bu xəmirin bir özəlliyi var. Bugün hazırlayın bunu, qoyun qalsın. İstəyirsiniz sabah eləyərsiniz, istəyirsiniz birisi gün eləyərsiniz, heç bir qorxusu yoxdur. Yox, istəyirsiniz indi eləyəsiniz, götürün yayın eləyin. Yəni ki, gözləmək də lazım deyil, əgər qalsa da narahat olmaq lazım deyil ki, ay bu xəmir qaldı, xarab olar, heç bir şey olmur. Qorx qlokun içində qalır. 3 gün qala bilər, 4 gün qala bilər, heç nə olmur xəmirə. Baxın, xəmir yoğrulur, belə bərk şəkildədir. Yəni, onu yaymaq olur, özdə çox rahat olur. İndi fikir versəniz, qab artıq elə bil ki, həm təmizləndi, həm də işıldadı. Yağlı xəmir olduğu üçün onun yağı elə bil ki, çıxır qıraqlarını. Və salam, xəmirimizin üstünü biraz örtürəm, qalsın ki, onu yaymaq rahat olsun. O vaxta qədər isə içliyini hazırlayacağım. Yəni, içliyi hazırlamaq nə qədər vaxt aparır? Təsəvvürünüzə gətirin ki, xəmir o qədər qalıb, elə bil ki, özünü buraxacaq. O, özünü buraxmalıdır ki, yayanda geri qayıtmasın da, necə deyirlər. Onu yayırsan, bir də görsən, elə bir yığılır. O yığılmaq, söhbət olmamaq üçün xəmir mütləq heç olmasa 15 dəqiqədən 20-30 dəqiqə qədər qalmalıdır. İstədiyiniz xəmir, istəyir düşbəri olsun, İstəyir qutab olsun, istəyir peçeni olsun, istəyir bulka olsun. Heç fərq eləmir. İndi qozu mən götürdüm, rəndələdim. Onun içinə hil qatıram. Hil də mən çox istifadə edirəm, bilmirəm siz necə. Ürəyiniz istəyən qədər o sizin zövqünüzə baxır. Əlavə eləyə bilərsiniz. Ya heç xoşlamırsınızsa əlavə etməyə də bilərsiniz. Və 50 qram da şəkər tozu əlavə elədim. Qarışdırıram. Bir gözəl mutaki növü var. Düzdür, o bizə elə bil ki, Bakıda hazırlanan mutakilərdən deyil. Onu Ərəb ölkələrində hazırlayırlar. Bir gün mən onu hazırlayıb sizə göstərmək istəyərdim. Bir dəfə tamına baxmışam. İnandırım sizə ömür boyu yadımdan çıxmaz. Çox ləzzətli bir şeydir. Necə düzəldirlər, görməmişəm. Yediyimi tamı ki damağımdadır, bilirəm, onun içində bal var. Neysə, xəmirimi 4 yerə böldüm. İndi onu kündəliyib qoyacağım qırağa. Bir-bir yayırıq və mutakilərimizi hazırlayırıq. Yəni, çox sadə, yorucu da deyil. Elə belə oynaya-oynaya necə deyirlər bunu hazırlaya bilərsiniz. İndi bir dənəsini yayıram. Əlbəttə, kündəmin altına, üstünə onu qoyacağım ki, yaya bilim.
İsteyirse Oxlov götürün, isteyirsiniz Mərdana götürün. Burada da heç bir fərq eləmir. Məsləhət görərdim nazik yayasız. Çünki nazik yayılanda o elə bir ki pişəndə də özünü göstərir. Qalın olanda biraz necə deyim sizə? Hər şeyin nazik, incəsi yaxşı olurdu. Belə deyim, belə desəm daha yaxşıdır. Mən burada nə nazik yayıram, nə də qalın, belə orta. İstəyirsiniz siz de elə belə eləyə bilərsiniz, istəyirsiniz nazik yayın. Yenə deyirəm nazik. Əgər siz xamanız əsl belə yağlı xamadırsa və yağınız da şit yağdırsa, onu da nazik yaymışsınızsa, ah, tamına və görüntüsünə heç kim bir söz deyə bilməz. Yox, mənim kimi biraz tənbəllik eləyirsinizsə, biraz qalın yayırsınızsa, onda onda biraz əlbəttə ki 5 yox, 4 vermək olar. Yəni ki baxır da o insanın necə deyim, rus demiş, nastroyeniyasına baxır. Əgər kefiniz kökdürsə, yanınızda bir iki adam oturub söhbət eləyirsə, köməkçiniz varsa, əlbəttə siz onu nazik-nazik yayacaqsınız. Baxın, artıq bu halda olduğu haldan götürüb kəsib üst bıçaqlara onu hazırlamaq olar, amma mən biraz da yaydım. Bu nazikliyi dedi. Deyə bilərsiniz ki, nə nazikliyi dedi. Bu, baxın, çox nazikdir. Bundan da nazik yaymaq olar. Yəni dediyim o ki, bundan da nazik yaya bilərsiniz. Onda daha da gözəl alınır. İndi bunları rahatça yığırsınız qabağınıza ki, sizə rahat olsun bükmək. İstəyirsiniz elə dairənin içində olsun, amma dairənin içində olanda o qozun, şəkərin elə bil ki bir-birinə dəyəcək və o biraz səliqəsiz olacaq. Ona görə ayırın bir-birindən və bir azacıq qulaqlarım belə dartıram, qatlayıram üstünə ki o şirə bişəndə qıraqdan çıxmasın və başlayırsınız yumurlamağa. Bəzi adamlar onu belə üç bucaq kimi qatlayırlar. Sözün düzü onda kulakları kalır elə bir. Belə de isə kulağı olmur, her tarafı tikilmiş olur. Ben bunlara mutakiyo, mütəkkə deyirdim əvvəl. Sonra elə mutaki eşidirəm Bakıya gələndən sonra eşitdim ki, hə, Bakıda deyirlər mutaki. Ay bala, mutaki nədir? Bu elə mükətdədir də. Mütəkkə daha doğrusu. Baxın belə pükürlər üç bucaq kimi. Onda o qulaqlar qalır. O qulaqları da mən yenidən qatlayıram və belə olanda baş tərəfdə xəmir çox olur elə bil. Ona görə mən böyürdən qatlayıram üç bucaq kimi eləmirəm. Baxın bu formada bunları belə bükürük. Yenə də görürsüz xəmiri mən bir azacıq elə bil nazildim. Əlim gedir ki nazildim. Əlbəttə bizim oxla ilə yaysaydım bu daha nazik olardı. Onda da mutakiler eni çok olur. 8 yere bölündü. Onda daha çok yere bölürsünüz daireni. Eğer büyük yayarsınız. Ya kündenizi balaca tutun. Eni bu ölçüde yayın. Onda demeli her kündeden 8 tane alınır. Burada bizim 4 kündemiz vardı. 4 defede 8'imiz neçe eləyir? Elbette ki 32. Deməli bir listimizde 32 dənə mutaki olacaq və yadınıza salmaq istəyirəm ki bu yarım porsiyadır. Siz de istəyirsinizsə yarım porsiya eləmək, onda yazdığım ölçüləri yarım böləcəksiniz, yadınızdan çıxarmayın. Baxın artıq hazır oldu. Deyərsiniz bəs neçə dərəcədə, necə? 190, 180 dərəcədə 20-25 dəqiqə belə pişirəcəksiniz. Amma ki sobanızı əvvəlcədən qızdırırsınız. Baxın, belə qızarmış istəyirsinizsə 20-25 dəqiqədən də çox vaxt apara bilər. Yəni qoyursunuz 20 dəqiqədən sonra baxırsınız. Görürsünüz, bəlkə sizin sobanız 20 dəqiqə pişirdi. Ona görə diqqətli olun. Üstündən şəkər kirşanı səpirik. Vəssalam. Çağırırsınız evdəkiləri çay içməyə. Nuşcanlıqla çayınızı içirsiniz. İndi mən bunun birini tamına baxacağım. Siz onun içində görəcəksiniz içi necədir. Yəni deyim sizə ki çox şirindi yox.
Çünkü xəmirində bunun şeker tozu yoktu. Ancak üstüne səpirsiniz ve 50 gram şeker gidip qozla karıştıranda. Vəssalam. Bunun yağı şekerinden çoktu. Bakın gördünüz belədir. İçi de belə qat-qatdır, yumrudur. Naçinkalıdır necə deyim. İçliyi var. Pişirin, hazırlayın, məsləhətlidir. Hələlik isə sizinlə xudahafiz istəyirəm. Videonu paylaşırsınız. Sizə can sağlığı, uğurlar arzulayıram. Yenə də görüşəcəyik. Sağ olun, sağlıqla qalın.